kanala abunə olmağı və bildirişləri açmağı unutma. Aha, yarpağı tutmağı başa düşdüm. Eşq olsun, kələ kimsən. Mən onu 3 dəqiqəyə başa düşmüşdüm, amma yenə də. Başa düşdüm, başa düşdüm! Sö bilə, hazırıq falan. Sö bilə, haa. Amma mən bir dənə orada su içməyi necə edirlər, onu bilmədim. Tak, mənim bu şeyləri hara yığır bəs? Soğur götünə. Tak, bən ağarıq, vəsio, elə bu oyun bundan ibarətdir. Yox, sağacaq bizi bir adaya, ondan... Sən qoşuldun? Hələ loadingdir. Bir də görəsən ki, gəmir eski deyəndə bir adada. Bağlıca bir adada, göt boyda. Sonra o adada... Başlayacaq, nə eləməyə də bilmirəm. Tak, plastik yığıram amıq elə. Yığ, yığ, nə plastik, nə bilim. Aha. Məqsəd, brat, məqsəd. Məqsəd bazardığın qədər çox yığmaq, adaya gedənə qədər. Ha? Plastik. Boçka var burada, gözlə görüm. Amma məndə gec zor bu. Boçka bilə. Boçka istəyirəm. Plastik yox. Haradasan, haradasan? Bilə. Ay bilə, yanında. Ay bilə, peycizan, peycizan, peycizan bilə, peycizan. Sən niyə yuxarı baxsan? Dayan, boçka istəyirəm mən. Boçka istəyirəm! Ay bilə. Neçənci boçka da getdi? Akula da nə pis-pis baxır bizə. Akula makula qıdmıram. Ay bilə bu boçka! Hələ ki bir dənə şükür. Uy bilə nə qədəm şey verdi, boçka yaxşı şeymiş. Ada görürəm, sən öl ada görürəm, sən öl ada görürəm, qurtulduq. Ya bu ada, bu ada. Taxtdan çox yığ, taxta vacını şeydi. Taxtdan çox yığ deyəndə amıq, tutmaq olurmu bunları? Boçka yığına, boçka yığına a**ka çox babat bir şeydi, buna bax. Şey tapdım, kartof, kartof tapdım. Elə şey də var amma. Sən öl, kartof var burada. Aylə, boçka getdi. Boçka lazımdır, brat, özdə çox vacib lazımdır. Oy sənin. Nəyəsə, tap tutmadım. Boçka lazımdır, çünki boçkada kartof toxumları verir. Amma çox pis gedir, qırağa gedir. Bu nədir, taxta. Yığ, taxtaları yığ bilə, plastik, taxta, belə şeylər lazımdır yəqin ki, hamısı. Cəmi 4-cə dənə taxtam var, bəssam. Hə, bir də ada, mən daha ki, balacadaya getmişdim, hətta indi bu daha böyük ada. Amma bu random, bunu bilmirəm, vəbşə chapter 1-dır bu. Mən çünki alanda bunun story modunu gördüm, story modu çıxıb bunun sən demə. Chapter map-dır deyəmərəm, onu bilirəm ki, şeydir, gəmi ilə bir adadan qalmalı deyilik, gəmi ilə adaları dəyişə bilərik mən. Hə, onu bilirəm. Çünki gəmi qalır, hə. Ay səni. Mən gətirdim bilə, falan. Onu uymuyor, kulaq ya. Vur başından, davay ət. Bunu necə döyüm? Bilə. Baba, məndə də belə olmuyormuş, gör. Yəqin sujet xəttinə görə birini eləyir. Şərəfsiz. Nə olmuş da, Allah, özü düz çatıl-çatda ye. Tema dod da. Kulaya bablə, ağzımızın içində. Mən adanın üstündəyəm, amıq. Mən burada gül yığıram, nə biləm. Hə, toxum, moxum. Toxum, moxum, qarpız, nə biləm. Sumqanı da ilə açır, i düyməsi. Toxum sədə. Aha. Kəndirim var, amıq. Aramdan çıxarım. Aha, research table, gördüm deməli. Food, water, empty cup. Aptana su içmək üçün. Akula bildiyin ağzımızın içindədir, ha, bu, yəni. Akulanı yemək lazımdır, brat.
Hello motherfuckers da deyir bizə. Us. Aha. Gözdə, gözdə qəşiş şeylər. Aha. Çatırsan stroy materialın? Vso, mən stroy materialı da düzəltdim üjə. Gözdə, ana spear. Ala spear bilə. Spear nədir amıq? Necə çox? Spear. Empty cup. İp tapdım, oğraşdı. Yox, ip deyilmiş. Da, gözdə. 3. Mən bunu hara qoyum? Mən bunu necə qoyum? Nə? Ə, bağ qoymağı bilmirəm, mən də nəsə düzəltmişdim o vaxt. Deyəsən, taxtanın üstündə qoymaq olur. Hə, şeyin üstündə, raftın üstündə qurmaq olur bunu. Niyə, bax, niyə, niyə? Bunun üstündə quranda nə olur da? Sonra gözdə başqa nəyim var? Building. Mütləq gələcək. Building hammer. Ay bilə, plank lazımdır, taxta lazımdır. Var məndə taxta 7 dənə. Hə, gəl bura, bir sən nə lazımdır bizə? Prosto sənə necə verəcəm onu. A, şey, Q düyməsini anlatır. Onu bildim. Mənə plank lazımdır 3 dənə. Bir də kəndir bilə, hanı kəndir? Daşım var. 8 taxta bilə. Əsas od ki, spirim var, yamıq. Gəl bura bilə, akula öldürüm burda indi falan. Hə, ropu sən haradan tapdın ki? Ropu özün düzəlsən, palma şeyindən, yarpağından. Məndə bir dənə də ondan. Ropu, onu haradan düzəl tapırsan, palma yarpağı olan yeri? Ah, su ilə doldurdum. Haaa! Bir sənə tərdir, su ilə doldurursam, məndə bir də suyu təmizləyən bir pox var. Gözlə onu da qoyum bura. Nə su ilə doldurursan? Stəkan düzəltdim da birinci. Niyə ancaq orada eləmək olur? O, bax, pisdir. Adanın üstündə eləmək istəyirdim bəlkə mən. Aha, bax, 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 bax. O, qroşdan nə tez öyrəndin, hə, hər şey belə. Sən öl, bax, bu oyunun bir dənə videosuna baxmamışam belə. Yəni, nətər baxmamışam? Uzağa maksimum yemək yəndə yox, qab yuyanda zad eləyəndə nəsə belə qoymuşam, arxa fonda nəsə danışıblar da. Amma oyunu oynamamışam, görmürəm. Prosto oyunu mən bildiyim şeydir də, yəni oyunu özümün bildiyim məntiqə əsasında bu dəqiqə oynayıram. Və putana təmiz su. Fuck you. Öşk olsun, nə deyim. Fishing istəyirəm, yəni mən balıq tutmaq istəyirəm. Ala. Aa, akula pox yiyir. Ala. Pox yiyir akula bilə. Aa, şərəfsə bax. Çırındır. Bilə. Gəmini üzdürmək olur. Tak, su, aa, hə, su içmək lazımdır. Gözdə, drink. Left. Gəmini üzdürmək olur. Töktüm. Dalbayobam mən. Ay, bilə, mən niyə töktüm təmiz suyu? Dalbayob deyənlər like yatsın. Mal deyən, mal deyənlər yorum falan. Mən adadayam, spear düzəltmək istəyirəm ki, çox mutfaqla qoyum. Ananas tapdım, sən öl. Qutu tapdım. Ver, oy, blə, nələr götürdüm, hə? Ananas götürdüm. Qutudan qədər taxta çıxdı, da metal çıxdı. Nə bilim, hə? Nələr çıxdı mənə? Building hammer var, oy, blə, qəşək, building hammer lazımdır mənə. Nəyinə keçirsən? Grill, blə, grill, heyvan tutmağa işinəyimiz yoxdur axı, o da iş. Research table, blə, plank lazımdır, 14 dənə. Plastik hook lazımdır, plastik hookumuz qutaracaq. Wooden spear, fishing rod, ap, tənə balıq tutmaq üçün. Nəyinə keçirsən? İzah eləmək lazımsa, gözdə. Tak, bunu bu tərəfə, bunu bu tərəfə. Bu nədir belə? Black flower. Aa, axşam vaxtı dəniz büsənəcə titriyir, uy bilə. Amma deyəsən, material da gətirir özünə, stroy material. Kim? Dəniz, kim? Bilə, o toxumları neynirəm mən vabşə? Akula bilə, yəqin ki, gələcədə əkə biləcək də. Gəmini dağıtmadı ki, amma gəminin üstündə su təmizləyən var. Məncə gəminin üstündə dayananda gəlb dağıdar da, belə durduq yerə niyə dağıtsın ki? Niyə dağıtmır ki, amma akuladır, dalbayobdur. Hə, ya, ay bilə, yedi, akula matata, ay bilə, akula matata nədir? Məndə yoxdur spear, sən də ye, sən öldür. Suyə düşmüsən, hə? Hə, düşmüşdüm. Tamam, yedi.
Götümdən bir çiçək aldı, sən öl. Bəyənmədi. Aptana, raftın tikilmə şeyi. Plankın var? Nəyim? Plankın var, plank. Ona olan şeydir, bro. Taxta da, taxta. Taxta, ha, 8 dənə. Gəl bura. Yox, 5 dənə olubmuş bu, niyə? Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Gəl, onda sağ building hammer verim, sən tik buranı. Taq. Foundation. Krişa. Aha, nə qəşək. Anam, başa düşmürəm, bir mən oyundan eşinə. Deməli, gözdə, başım çıxdı. Deməli, bilsəm nə qarmaq lazımdır, babar. Material yığırsan. Bu bizim gəmidir. Gəmini tikif saxlamaq lazımdır. Gəmini tikif saxlamaq üçün i düyməsini vurub, bir dənə i düyməsini. Ha. Bax, görsən yuxarıda, food water. Ha. Şəkillər var, food water. Empty cup düzəlsən özünə su yığmaq üçün. Sonra... Düzəldə bildim, ha. Aysa, simple purifier lazımdır suyu təmizləmək üçün. Böyrdə tikmişəm, var tikmə. Simple grill var, grill də, yəni yemək pişirmək üçün. Bir də toxum əhmək üçün crop plot. Altından gəlsən, research table lazımdır böyük ehtimal. Bed lazımdır yatmaq üçün, bir də storage əşya saxlamaq üçün. Bir dən başda suyu nə ilə tökdün bunun üçün, hə? Yazıb aşağıda, suyu dənizdən götür, tök onun üçün. Götürdün. Yazır da, sağ düymə ilə, eynə, nə bilim, göstərir. Yo, yo, eynə deyəsən. Özü yandırın bunu. Özü yandıracaq. Sən suyu onun üçünə tökən kim özü yandıracaq? Aa, içdim ya, dəniz suyunu içdim belə. Dalbayob. Hala qabağında, evet. Götür. Çütə, çütə qoyma. Götürmədim. İt balası, bülə. Akula qırdı şeyi. Götür, qabağında. Qarnımdan pis-pis səslər gəlir. Ay, bülə. Nə gəldim indi bundan? Amma götürdün. Ha. Sən nə tər götürdünsə o aşağı düşdü. İndi sən rafta tikməliyik. Gəl, qırdı akula. Akıl plasmasım yoxdur. Gəl o bir tərəfə sayı yesin, gəmiyə bir şey olmasın. Ağıllısan sən, hə? Ağıllı kukla, ostura kukla bilə. Hə, soyuq əllərdən nə oldu? Niyə istədiyi tapanmadın? Ey, soyuq əllərdə heç nə. Bir dənə kofe yerləri çox idi, o xoş gəldi adama. Ki, çay latte tapa bildim. Starbucks qədər deyil təbii ki. Ay, bələ. Məyus elədi məni, təbii ki. Çay latte-nin özü. Ay, bələ, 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 kula, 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 kula. Ay, bələ, yedi, ay, bələ, götümdən işlədi. Çay latte-nin özü ümumiyyətlə məyus edici bir... Yamıq, püstül. Mənə xoşuma gəlir. İminin Starbucks-dakı mal ləzzət eləyir. Bilmirəm, qıraqda... Aha, o vaxt yadınadır mən ideya demişdim. Balaca maşın kofe restoranı. Səyahət kofe. O qəşət, onu gördün orada. Orada onu gördüm. Hə, bir dənə qaqaş idi. Ondan, balaca maşın idi. Yəni, mən təklif elədiyimdən də balaca bir şey idi. Amma xoğdur, özü suyu atıb götürürsən. Hə. Amma təki material tutum təki. Vab, tana, 2 dənə plastik götürdüm, eyni xəttə. Aa, gəmi, şeydə, alaya keçmədik. Düş görək. Sən sürdün, amıq. Niyə düşürsən, lazım deyil. Sürmədim, mən düşdüm, amıq. Adıda düşdüm. Düşmə, gəl bu üzə. Amıq, yemək yığmaq üçün düşdüm. Saxla gəmini. Nə, sürə bilsəm, səhə qurbandı. Ay, bilə, nə bilim, ə. İtələ də, nə bilim, hoppan... Gəl, bəyənə. Amıq, mən... Sən öl, mən adada qaldım, sən getdin. Üzə mi? Bax, akulanın yanında qucağını üzəcəm, bax. Nə ilə gəlirmi şey eləyim bəs, olmaq? Düş, gəl. Cəhmiz gedəcək, daha sən. Geçsin də təzən tikərik. Ay, oxu, mən... Oy, bülə, bir sənə... Oy, zənginlik. Varrıyam, bülə, üz. Haradasan? Ay, bülə, çox uzaqdasan, üzə. Tez gəldə, nə qədər tez o qədər yaxşı. Çatmayacam, akula yiyəcəm yəni. Nizə düzəltdə üz. Suyun altında nizə ilə vuracam, dalba yop. Gəminə çalış bu tərəfə sürəsən. Nə ilə? Bilmirəm, itələ, nə bilim, məntiq nə işlət, burad? Məntiq və s***.
Boçkalara tərəf üzürəm bu dəqiqə. Amıq gedirəm elə. Arxa tərəfə çöndür amıq gəmini. Nə ilə? Nə bilim, mən bu dəqiqə... Aşkı düşüb gedir. Amıq, mən saat çatamıram, ey, akula da oradadır, yiyəcəksin. Gəl də, bəlkə səhə hücum eləmir, akula ancaq elə bu gəmiyə hücum eləyir, oyunun məntiqini bilmirik. Hər ehtimal onsuz ayrılmışıq. Amıq, düz deyirsən. Sən niyə getdin o gəmiyə? Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Yedi? Yox, gör, gəmini bu tərəfə fırlaya bilirsən. Nə ilə, nə ilə, nə ilə? Nə bilim, üstündə tullanmaqla. Yox. Ay bilə, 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 ay bilə. Çatırsan amıq tez gəl. Bilirəm, amma qızda ***** qədər də materialım var. Hoppana hoppana çatıram. Gözdə görürüm, hə, craft spear bilə. Craft. Oy bilə, çatdın ala, vəhşisən. Vəhşiyəm, zoram, voram. Görürsən, köpək balığı da bir şey eləmədi. Gözdə, qarmağım da qutardı, gözdə. Mənim bizə qutarmaq üzrədir. Hala düzəltdim, sağ, bir nə sağ düzəltdim. 15 dənə şeylə. Ay bilə, kəndir lazımdır, kəndir, kəndir, kəndir arda düzəltmişim, kəndir ana, kəndir. 2 dənə şey, 2 dənə şey. Craft, craft, kəndir. So, şey, ana şey, bu, bu. Building hammer. Craft. Bunda bu tərəfə. Sən material yığ, hə, stroy material yığsan. Spear hazırdır, spear. Hə. Bir də sadəcə etmək lazımdır spearin. Rope lazımdır. Qəhi gəldi, gələcək yəni. Vso, spear düzəltdim. Ay bilə, oyun üzə ləzzət eləməyə başladı. Üzə məntiqini tutdum çünki. Gə bura. Dayan, dayan, əğin altına bax bir dənə, təcili. Əğin altına bax. Götür əğin altına. Ay, yox, Forest-də məntiqindən işləmir fizikasından. O da Savudun Spear. Hmm, gəşə. Bax, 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 bax. Nə, nə lədin ona? Building Hammer lazımdır bunun üçün. Qış, yenə elə, yenə elə, xoşum gəldi. Şey, material lazımdır. Nə qədər? Çox, toplamaq lazımdır. Məndə 20 dənə taxta var amıq. Özü deyəsən, da gəlmir taxta. Var, hə, bir tane taxta, görmüsən bu boyda taxtaları. Yox, 20-dən artıq yığmaq olmaz. Hə, ola bilər. Ola, ola, ola bilər. Ona aa, gələ... şeyim qutardı, qancam qutardı amıq. Qoru bir dənə qancam ala, gəldi. Ala, attım, əğin altından götür. Gözlə, hə, sağ ol, öpürəm. Arada düşə bilərsən, ha, küb üzə bilərsən. Yəni, akula... Bəyə, bəyə, qoyma. Davay, davay, davay. Ay, sağ ol. Tərəfsiz. Uy, o, o, arada təmir də eləmək lazımdır bunun gözdə. Təmir deyəmərəm, özümə bir dənə balta düzəldim, çəki düzəldim. Nə lazımdır? İp. İpə nə lazımdır? Hmm, şey. Yarpaq bilə. Bir, iki. Təmir eləmək olar, hə, putana. Hə, özümə bir dənə daş düzəldəcəm, düzəltdim. Hə, ləzzət eləməyə başlayırıcı oyun mənə. Hə, ay bilə, çox babat deyəm. Artırmaq istəyirəm, artırmaq nə, ay, şey, hara artırmamı? Ay bilə, yeməyə fikir verməmiş, gözlə, bizə bir sənə lazımdır, gözlə, artırma, artırma, çox artırma. Artırıram. Gözlə, yo, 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 gözlə, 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 bizdə water purifier lazımdır. Elə da. Yoxdur, məndə material çatmır. Gözlə, baxım. Götürə götürə gəlirsən, o ləzzət eləyək. Yəni, damıq lazımdır. Prosta akulaya verməmək lazımdır, deyə bilək buranı. Aa, bax, qavaqda şeylər var, boçqalar var. Boçqalar mənlikdir, boçqaları sən mənə saxla. Dağq, gözdə nə lazımdır bizə? Simple purifier, simple grill lazımdır bizə bir də. Özlə stəkən düzəltmirsən? Stəkən düzəltmişəm, deyəsən, hə. Aha. Of, qəşək, boçqadan qəşək şeylər çıxdı. Tak, biraz aralda boçqa var. Ay, bilə, şıx da yox deyə. Şıxı necə düzəldirir? Yaxşı, sual. Oyundan cavab yox. Ay, bilə, akula, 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 akula. Çitədi götümdən.
A, o yaxşı ki, bir dəfən çitir gedir, dalınca düşmür. Tak, material yox, material yox. İşıq yoxdur burada nəsə. Equipment yox. Fishing rod, plank lazımdır. Fishing rod düzəld. Fishing rod, gözlə bir dənə mən su düzəldən edim, susuzlanımcə. Hə, o lazımdır, bax, onu düzəltmək lazımdır. Düzəldə bilirəm, deyə şey, harada düzəltdim, hara qoydum onu? Hə, burada. Mən grill düzəltdim, gözlə qoydum. Necə qoyacam indi onu? Prost, əlinə seç. Hara qoyum, hansı tərəfə qoyum? Amma biraz mərkəz tərəfə qoy. Sən qoydun, o nədir ki qoydun? O grilldir, gə balıq tutub yiyəcəyik, balıq tutan lazımdır özümüzə hələ. Abi, bilə, susuz qalmışam gözdə. Stəkan nə ilə düzəldirdin? Abi, bilə, plasmas lazım. Tak, ay düz deyirsən, ya. Stəkan, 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 hanı stəkanım? Hə, bu tabi burada, kuruşka. Stəkan da deyil, kuruşkadır. Nəsə belə oyun peaceful gedir, başa düşsən. Aborigen yoxdur deyə. Aborigenlərdən sonra hər şey peacefuldur. Yox, amok. Hələ... Bir dənə akuladır, amok. Bir dənə akuladır, nə ilə qorxsan? Dişdir, gedir. Görəm səni. Mənə plank lazımdır, pox qədər. Ki, öz layihələrimi başladım bilə. Mənə də plasmas lazımdır. Plasmas puta. Yox, getdi. Ha, qutardı bu, gözdə qarmaq. Hoppandım, amok. Boçka lazımlı şeydir. Dişdə adət akula, sağ olsun. Nəsə kəşf eləyə bilərəm, üzə yazdı mənə. Tak, başqa boska görmüşdüm ardasa. Nəfisə götürdüm bunda akula. Ah, oh, akula tullandı. Vaxtında qutardım canımı. Cək, gözdə nə lazımdır? Fishing rope. Fishing rod, hə, əla, fishing rod düzəltdim. Bələ, hələ başım çıxmır heç nədən. Yığ da amak, amak. Amak. Ay, sal, gözdə. Bunda təmir eləmək lazımdır, gözdə. Alışmamışam, gözdə. Eləyirsən, sağ düymən basılı saxlayırsan, şeydə. Ha, bir dən oraydı düşdəmək, dən. Tak, başqa nə var burada? Aha, pilləkən. Əslində, pilləkənli bir şey yoxdur bizə bu dəqiqə. Eləyirəm, modla görsən. Foundation Armor. Foundation Armor da var burada. Armor nə edirsən, amma? Armoru nə edə bilərsən, bir dənə də görüm. Onu elə elədiyinə gəlirsən belə. Və mal kimi qayıdırsan. Uyub da, babat gəldi amma. Akula dişlədi bir reskiyotumla, nev yox. Tak, başqa nə lazımdır bizə gözdə? Shell, polka, işarə, kalendar. Kalendarı nə edirəm, amma? Small crop plot. Simple grill. Ha, grill timişik. Gözdə balıq tutmaq üçün şey də qoymuşam, timişəm. Tak, balığı necə tuturlar? Maraqlıdır mənə, hələ bilmirəm. At suya. Atdım da, yəni, gözləyirəm. Tutdum, öyle, sən öl. Balıq tutdum. Qarnımdan pis pis səslər gəlir. Balıq tutdum, ətağa. Ayda, burada hər şey əlinə almalısın, nə belə pis çıxmasın. Ələnəmsim. A, gə bura, gə bura. Gə balıq ye. Mən də alacam onu da. Gözləyə fişin, a, daş tapdım mən, bu nədir ki? Qabaqda bir dənə də qayıq var, buna bax, uzaqda. Əti, balığı ye, tez qoy, mən də qoyum balığı. Götürəm bura, maxı, nə ilə götürür? Yəqin pişmir belə. Ay bilə, mən ölüləm. Gözlə qoy, birinci mən yiyim, ölüləm mən. Ay bilə, boçqalar düş yığ, boçqalar düş yığ. Hanı? Boçqalar düş yığ, ay bilə, gör, neçə dənə boçqa getdi, bilə. Töz sistemi. Bu nə oldu? Bir dənəsini yığa bildim, şey. Bilə, o cür boçqalar getdi, nəysə. Abı, nə gec pişir?
Ha, götürdüm. Hala bin de sağa koydum pişmeye. Gözüm dönüyor ama öldüm ben. Ha, götür götür götür. Yemek koydum sağa. Şu, özüne geldin. Özüne Nereye hemen gel. götürdün? Pişsin koy. Biraz gez pişir, o pis de. Abi akula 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 gel belele sen materyal yığ. Ben yemek bağla bize yemek tutum. Oy be, karnım zırt telleri. Neyle doyur bu? Neyle can artır? Aa, özü artır canın. Yemek yedikçe, dolduqca suyun zadın. Ben gözüm karalır. O kadar değilsin görmüyorum. İt bile. Bir dakika. Dehşet. Ay bile tez tez bunları doldurmak lazımdı. İndi su, indi Tankına koy. su. Aa, ben yine alacağım. Yine gözüm döndü. İndi sudan. Aa! Gırdı bile çüçüt. Gözdeye su doldurmak Neyle lazım. düzeldir sen bunu? Zayob oldum ye. Suyunu axıra kadar doldur. Nem şeyi axıra kadar doldur. Aa, köşe köşe şeyler öğrendim de. Bunu neyle düzeldir Qabaqda sen? boçka var amık. Ne güzelsin. Ay bile geminin altına düştü. Çıxamıram indi. Ay bile. Akula biraz gelir. Akula, akula. Ana. Pox yer akula. Ha, işte buradasın. Şəbəstun da akula. Tak gözdə. Aha, əti qoy şeyi qoydum pişməyə. Ay bilə burada pasta yemək lazımdı. Bilə burada oyun çox şeydi. Necə eləyim sağ? Məncə bizim yediklərimiz nəsə cırtdan görə yaxşı yeməklər olsa da şey olar. Çox doyarıq. Sen şeyle ne desen de. Daha bilmiyorum. Burada tohum mohum yığdım. Lazım olar yəqin ki. Geldi geldi. Pox yer Çekti. hara gəlir. Onun götü üçün deyil, başı üçün deyil. Buna bak, kartoşka pitir az qalıbıcı. Sən öl, kimin gəmisi də öyle? Maraq değil, Sən öl, bırakılır. gəmi var. Gözlə, burada şey, gəmini saxlamaq üçün şey var. Bilə. Rop, Throwable anchor, rope. Rope lazımdır, rope lazımdır. 4 tane. 1, 2, 3, rop. 4. Gözlə. Ana, ay bilə, ay bilə. Götürdün onu. Ha. Gözəl, əlasan, zorsan. Gözdə, throwable anchor. İt bu. İçinden balık dalbazal yedim o uğraştı. Hele de acam ya. Oy bile ne pis yedi seni. Ak yemedi ama kakulan üstünden tullandım yemedi. A bak indi yedi. Bana bir şey diyemem. 5 tane kartalım var. Təbrik edirəm. Kartofumu əkək, çünki mən bəyat turpu yavan yiyəndə heç nə vermədi mənə. Ama gəmini saxlamışam bilirsən. Nənən? Ma maraqlı bu Adnan Razıvıdır. Ay bile Adnan Razıvıymış. Ben de random attım. Nə? Bile neyse. Daşım var. Xahiş edirəm denən daşım var. Bir dənə var ha. At mənə. Nəyindən düzəldir bu? Gətirdim rüperin 3 üstünə tane bir dənə daş tam. lazımdı. Bile yox. 3 tane daş lazımdı. Qoy gəlsin boçqalar. Saxlamışam. Gəmi getmir bu dəqiqə. Okey. Fikir ver, buradan işləmir bax hələ. Gəl qıraqlara bundan qoyaq. Yo. O demek değil ki o immün ona göre de. Bu yiyir. Akulan rolu burada oyunda budur. Ma prosa maraqlıdır. Research table'da nə düzəldə bilərik? Məncə maraqlı şeyler düzeltmiyor.
Dağıdıram ta bunu, remove edirəm. Getdik. Üzməyə davam. Nə dağıtdın amma? Bizi saxlayan şey. Foundation armor var, found raised floor var. Bu nədir ola? Aysa foundation armor lazımdır ki, akulaç işləməsin. Tak, boçkalar dəymə, boçkalar mən götürəcəm. Fərqin adamı. Research table tikəcəm də amıq. Məndə var material azdan çoxdan. Aha, aysa planklar gəldi, əla. Gözəl. Şey olsa deyəcəm, sən götür boçkanı. Dolsa məndə. Buna baxı. Amıq. Ay, gözlə kəmi gedir. Ay, quş, quş. Quş öldürmə. Ay, bilə, gətirir. Bax, sənə görə çarşıf şeyin içində akula götürmək işlədim. Amma quşu mənası yoxdur onun oyunda. Var, yemək düşür, ət düşür. Amma o birisi gəmiyə getdim. Sürə bilirsən onu? Yox, amma burada qəşə şeylər var. Lutta, lutta. Nəylə dayandırırdılar bunu? Resept tapdım. Nəylə dayandırım bunu, tez. Amma o ankor var orada onunla. Hardan çıxarmışdın? Menüdə ankor cəlsin, daş lazımdır 4 dənə. Akula yeməsə çatıram gəlib, ay bilə. Akulan üstündən tullandım. Gəb götürmədən çitəcəyində. Balıq kimi üzürəm, e bilə. Sən həqiqətən üzə bilirsən. Sö. Bir də, iki dəfən çitədi. Bir dəfən daha doğrusu. Amma bunu niyə tikirsən, bax. Ta, resept tapdım, bu nədir? Nə? Resept? Sən öl. Şak beyt. Şak beyt nədir, amma? Amıq, deməli qazan lazımdır bizə. Aa, shark bait, akula da tuta bilir, yiyə bilir. Hə. Mən akula tuturam, brat. Yiyirə! Mən də deyirəm, yetər şey oldu. Düşdüm amıq, qırdı. İndi var. Ala, çox iç-içə tikmiş yiyə, su götürəmirəm mən. Bu nə deyib abi şey? Bird nest, smelter, dry brick, scrap. You must be mine. Uy. You must be mine. Oh yeah. Ta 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 ta. Nədə səndə? Bu nədə yaşıl pox? Nə mənadır? Clay. Poxlarla sənin aran yaxşıdır. Sxemim var mənim. Hə, sən öl, idarə eləmək olur. Nə ilə? Şeylə, sən demiş. Nədir o xiyarın adı? Yelkənlə. Hə, hə, hə. Şey lazımdır mənə. Yarpaq lazımdır. Bir də plank lazımdır. Qabaqda sandıqlar var. Gözdə onları götürüm mən. 10 dənə yarpaq. Hə, onları atarsan mənə gözdə, məndə azdır. Gözdə, gözdə sandıqlar dəymə, mən götürəcəm. Götürmə, göt. Amma sonra sən resursları bir-bir mənə götürəsən, nə bilirsən? Sən necə gedirsən? Nə belə at da buradan. Akula. Amma akula yaralanır, get gedə. Nə zor. Şərəfsiz akulaqsa. Yəni get tez ölür sonra. Təşəkkür. Yox, akulu öldürmək 100% can bildik. O heç. Tak, yelkən, yelkən, yelkən. 10 dənə taxta lazımdır. Mən taxtaları sərf elədim. Taxtan var? Hə. Gözlə, 6 dənə. Göndər bura. Varın da sən ucu. Gə bunu altına qoy, pişsin də amıq. Taxta qoy alta. Nə ilə dedin atır? Küçü düyməsinə, nə isə. Atdım. Şey, bunu... Minecraft-da küçü batır. Balıqlar düz bura pişirsən, amıq sən yemək şeyinə, bax material şeyini mənə saxla. Amma bura balıq qoymuşdur, mən hanı o balıq? Ay bilə, ay bilə, ay bilə, ay bilə, çişdədi mən yemək yeməliyəm. Öldürmək olur ki... Aa, bu şey götürür, toxumlarımızı götürürmüş. Hə? Bilə, bu oyunda hər şeyi hər şeydən qorumaq lazımdır. Amma balıqları pişirsən az-az. Bana deyir, need fresh water, need fresh water görəsən təmizlənmiş sudur görən. Balığa şey töçdüm. Şeydə, əkinə toxuma su töçdüm. Yaxşı elədim. Biz içdiyimiz sudan. Biz içdiyimiz sudan olmalıdır amma. Hə? Gəl tezləşdirir də o. Çünki fresh water dedim. Ay bilə, ay bilə, ay bilə. Ay bilə, ay bilə, ay bilə.
Abi la, abi la, abi la. Ya işte düştüm, çıkam vurdum. Gülmeli balık tutun. Oo, kaçtı. Aha, indi ondan üzür sana. Ağaç sot da alışkanlık oldu yo. Ay çeliyari düzeldir sonra. Ne oldu? Yavaşladık. Balık tutan tut. Yo yo. İstiqamət eləyə bilərik. Tutursan basılı saxlayırsan, ırını basılı saxlayırsan fırlamaq üçün. Amıq mal, amıq yeməklərə fikir ver azamıcı. Gəlin yemək yeməyə. Gəldə var yeməklər, gəl götür. Ay bilə akula götürmən işlər. Hazır bişmiş yeməklər. Ara var. Yoxdur axı, nəyin içinə yığırsan? Peçin içindədir. Amıq peçin içindən yığ, şeyə şkafa yığ. Götür də götür. Şkafın içinə yığ. Bax burdakı balıqlar. A, akula yeyir. Götündən birini qoydum. Gəl düzəltdi onu.